Rusiya Xarici İşlər Nazirliyi başçısı Sergey Lavrov RBK kanalına müsahibə verib. Rusiya və Belarusun inteqrasiyası ilə bağlı Rus diplomat irəli qaçmağın mənası olmadığını və iki ölkə prezidentinin razılaşdığı kimi məsələnin həllini tapacağını bəyan edib. Qərb ölkələrini rusofobiyada ittiham edən Lavrov Putinin Qarabağ məsələsində vasitəçiliyindən də danışıb. Putinin Ermənistanla Azərbaycan arasında vasitəçilik missiyasından sonra hamı təşvişə düşdü. Onlarsız bu necə ola bilər sualını verdilər. İndi çoxları bu bölgəyə nüfuz etməyə və fəaliyyətlərini artırmağa çalışır deyə Rusiya Xarici İşlər Nazirliyi başçısı bildirib. Böyük Turan haqqında da fikir bildirən Lavrov Türkiyənin belə bir hədəfi olduğunu düşünmədiyini dilə gətirib. SSR-nin tərkibində olmuş və indi müstəqil dövlət olan ölkələrin də bu fikri hər hansı şəkildə dəstəklədiyini görmürəm deyə nazir əlavə edib.